Sağlamlıq imkanları məhdud şəxslər dövlətimizin daimi diqqət və qayğısı əhatəsindədir. Bu istiqamətdə həyata keçirilən tədbirlər çərçivəsində sözü gedən kateqoriyadan olan şəxslərə səyyari xidmətlərin göstərilməsi də davam etdirilir. Bu gün Kəngərlər rayonundan olan fiziki imkanları məhdud şəxslərə protezlər və ortezlər təqdim olunub. Muğtari respublikada müvafiq kateqoriyalı şəxslərə göstərilən reabilitasiya xidmətlərinin həcmi və keyfiyyəti ilbəil artırılır. Dayaq hərəkət sisteminin funksiyalarını itirmiş şəxslərin müvafiq köməkçi və texniki vasitələrlə təminatına xüsusi həssaslıqla yanaşılır. Bu məqsədlə Naxtəvan protez ortopedik bərpa mərkəzinə müraciət edən vətəndaşlara protez xidmətləri göstərilir, onlar ortopedik məlumatlarla təmin olunurlar. Bununla yanaşı mərkəzin həkim heyəti tərəfindən Muxtari respublika sakinlərinə bu istiqamətdə səyyari xidmətlərin göstərilməsi də davam edir. Növbətə səyyarə xidmət bu gün Cüngərlər rayonunda təşkil olunub. Naxtova Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə keçirilən aksiya çərçivəsində əvvəlcədən qəbul edilmiş sifarişlər əsasında fiziki imkanlara məhdud şəxslərə protez və ortezlər təqdim olunub, zəruri hallarda istifadə olunan protezlər təmir edilib. Sumqayıtın 17-ci ildə ayağı xəstələrindən amputasiyaçılar müraciət elədim protez mərkəzinə Sağ olsunlar, mən xaşımı yerinə yetirib proses düzəltdilər. Mütəmadi olaraq həmişə mənə baxırlar, dövlətimiz sağ olsun. Bir necəli bununla qabaq qazan addasında ayağımı itirmişəm. Mütəmadi olaraq mən e, protez məcazına müraciət edirəm. Sağ olsunlar, hər cür şeylə mənim təmin edirlər, ayaqqabı, çorabla, asayla təmin edirlər. Sağ olsunlar. Eyni zamanda səyyarə xidmətlər zamanı müvafiq kateqoriyadan olan şəxslər mexaniki təkərlə oturacaq, eşitmə aparatı və digər zəruri reabilitasiya vasitələri ilə də təmin olunublar. Mədnarəhimlə Səxavət Məmmədov xəbərlər.